Yaxşı deyək ki, yaxşı olsun. Hər vaxtınız xeyir, tibbiyə baxırsınız. Vəziyyətə bağlı olan dəyişmələrdə daha çox psixoloqa müraciət etmək lazımdır. Depressiyanın iki böyük göstəricisi var. Birincisi, əhval-ruhiyyənin çökməsidir. İkincisi, enerjinin çökməsidir. Qorxurlar ki, deyicilər onun əsəbi pozğundur. Psixiatri xəstəliklər təhsilin səviyyəsindən asılı deyil. Tərbiyədən asılı deyil, pulun qədərindən heç asılı deyil. Həm dərmandan, həm də psixoterapiyayla müalicə etmək mümkündür. Amerikada əhalinin 70% antidepressantlardan istifadə edir. Panik atak nədir? Anidən gələn, səbəbsiz yerə başlayır. Tutma şəkilli olan, bəli, səbəbsiz yer olan, daha çox gecələr olan, boğulma, təngə nəfəsliyi, biz açılışarıq. Əgər bütün bunlara baxmayaraq düzələ bilmiriksə, bəli, onda dərman istifadə də eləyərik. Yaxşı deyək ki, yaxşı olsun. Hər vaxtınız xeyir, tibbiyə baxırsınız. Bəzən bu sözləri deməyə halımız olmur. Çünki stresdən, bəzən isə depressiyadan başımız açılmır. Xoşbəxtlik hormonları bloklanır. Amma beynimiz necə işləyir, necə qurulub? Bugün bu haqda həkim-psixiatr Fuad Bəşirovla danışırıq. Doktor, xoş gəldiniz, xoş gördük sizi. Çox sağ olun. Necəsiniz? Mən yaxşıyam. Təşəkkür edirəm əvvəlcə belə bir mövzu açdığınıza görə. Həm də mənə dəvət etdiyinizə görə. Çox sağ olun. İlk elə anlaşdıraq ki, psixoloq, psixoterapevt və psixiatr arasında olan fərq nədir? Psixoloqla psixiatr arasındakı fərq budur. Psixiatr həkimdir. Tibb Universiteti oxuyur 6 il. Sonra ixtisas üçün psixiatriya ayrıca seçilər. Psixoloq isə pedagoji bir ixtisasdır. Tibb Universitetində oxunmaz. Pedagoji universitetlərdə ya o fakültələrdə oxunar. Bitirəndə 4 illik fakültəni psixoloq olurlar. Psixoterapevt kimdir? Psixoterapiya ilə məşğul olan şəxs psixoterapevtdir. Bunun üçün bizim ölkədə daha çox psixiatrlar bu işlə məşğul olur, bir də psixoloqlar məşğul olur. Amma dünyada psixoterapevt olmaq üçün ixtisasın çox da bir önəmi yoxdur. Əsas məsələ nədir? O psixoterapiya, müxtəlif psixoterapiya məktəbləri vardır. Onlardan hər hansı birini bitirmək, və buna məşğul olmaq, psixoterapiya ünvanına insanlar sahib ola bilirlər. Psixiatr həkimdir, daha çox işin adı müayinə etməkdir, diaqnoz qoymaqdır, sonra müalicə təyin etməkdir. Psixiatriyada müalicələr iki üsulladır, dərmanla müalicə, farmakoterapiya, bir də psixoterapiya, yəni söhbətlə müalicə. Çox vaxt psixiatrlar söhbət üçün müalicəyə, psixoloqa yönləndirərlər. Dolayısıyla psixoterapiyanı, psixoterapevtliyi daha çox psixoloqlar elərlər. Amma əlbəttə ki, psixiatriyanın sahəsinə dairdir, işin dadıdır. Hər bir psixiatr eyni zamanda da psixoterapevt olmaq lazımdır. Hər bir psixiatr həm də psixoterapevt olmaq lazımdır, bəli. Bəs necə anlayırsan ki, hansı vəziyyətdə, hansı mütəxəssisin yanına getmək lazımdır? Bir vətəndaş olaraq nə edək, kimə gedək? Həkimlik belədir. Deyəlim, mənim bir yerim ağrıyırsa, məsələn, ürəyim ağrıyır, kardiyologa getdim. Kardiyolog mənə dedi ki, sənin ürəyində bir problem yoxdur. Yenə ağrım davam edir. Onda mənim psixiatra müraciət etməyim lazımdır. Yəni, orqanik bir səbəb düşünürüksə və yaxud da düşüncədə, yaxınlarımızdakı düşüncədə dəyişmə dramatikdirsə, çox fərqlidirsə, psixiatra müraciət edirik. Çünki psixiatr bunun xəstəlikdən olduğunu, yoxsa duruma bağlı mı olduğun daha yaxşı aydınlaşdıra bilir. Çünki bir çox tibbi vəziyyətlər, məsələn, tiroid vəzin funksiyasının pozulmağı və yaxud da endokrin problemlər və yaxud da beyindəki orqanik dəyişmələr, bunlar və yaxud da müxtəlif dərmanların istifadəsi psixiatrik vəziyyəti dəyişdirə bilir. Dolayısıyla ilk öncə bir psixiatrın diaqnoz qoymaq lazımdır. Hal-hazırdır ki, vəziyyət nəyə bağlıdır? Psixoloqa daha çox birbaşa müraciətin əsası bundan olur. Deyəlim, əgər bir qərarsızlıq varsa, mənə uyğun olan, misal üçün, mən ixtisas seçəcəm, hansı ixtisası seçim? Və yaxud da mənim davranışlarım elə olur ki, hamı məndən küsür. Və yaxud da elə olur ki, mən yox deyə bilmirəm, mən hamıdan küsə bilirəm. Bu hallarda birincil olaraq psixoloqa müraciət etmək, Daha çox ruh halı ilə bağlı psixoloqa müraciət edirik. Siz belə ümumiləşdirən də olmur. Deyəlim, bir depressiya ruh halı ilə bağlıdır. Amma
depresiyada psixiatra müraciət etmək lazımdır. Amma vəziyyətə bağlı olan dəyişmələrdə daha çox psixologa müraciət etmək lazımdır. Yəni, mən qərarsızlıq olanda və yaxud da anlaşılmazlıq olanda və yaxud da keçimsizlik olanda daha çox psixologa müraciət. İndi belə bir şey var, deyəlim, mənə xəstə ya kimsə müraciət eləyir, mən onu aydınlaşdırıram və deyirəm ki, bu diaqnoz qoyuram, bu bir xəstəlikdir ya da vəziyyətə bağlıdır. Artıq müalicənin seçimində dərman mı verəcəm, yoxsa psixoterapiya mı məsləhət görəcəm, onu deyirəm ki, misal üçün, bu dərmanla düzəlir, bu psixoterapiya ilə düzəlir və yaxud da seçim sizin ikisi ilə də düzələ bilir deyib yönləndirə bilirəm. Və yaxud da psixologa müraciət edəndə onlar da aydınlaşdıra bilirlər ki, bu psixiatr əvvəlcə diaqnoz qoymağa lazımdır, yoxsa normal seanslardan davam etmək mümkündür mü deyə. Doktor, bugün sizin yanınıza daha çox hansı diaqnozlarla, hansı şikayətlərlə gəlirlər? Ümumiyyətlə, bizdə Azərbaycanda ən çox hansı psixik xəstəliklər yayılıbdır? Təxminən dünyayla bizim də vəziyyət eynidir. Xüsusilə təşviş halı, təşviş pozuntusu ilə müraciət edənlər daha çoxdur. Depresiya ilə müraciət edənlər daha çoxdur. Psixosomatik şikayətlərlə müraciət edənlər daha çoxdur. Yuxusuzluqla bağlı şikayət edənlər daha çoxdur. Biz psixiatri xəstəliklərdədir ki, toplumda ən çox yayılmış xəstəliklərdir. Bir də biz psixiatri xəstəlikləri kobud olaraq iki yerə bölərik. Nevrotik xəstəliklər və psixotik xəstəliklər. Loru dildə ifadə ilə ağlı başında olanlar və olmayanlar deyə. Hər anın, deyəlim, ən azından bir yuxu pozuntusu vardır. Buna müraciət edirlər, amma yəni belə bir nisbətə qalsa daha çox təşviş pozuntusu deyərdim. Ümumiyyətlə, bugün bizim cavanlar arasında psixik xəstəliklər, depresiya halları, panik ataklar çox artıbdır. Yəni, əvvəllər bu haqda az-az eşidirdiksə, bugün çox eşidirik ki, hər kəsin bir problemi var. Siz nə ilə bağlayırsınız? Bu niyə belə baş verir? Bilirsiniz, bir də biz tanıdıqca daha çox adını eşitməyə başlayırıq. Bəlkə əvvəllər də 5 il əvvəl, 10 il əvvəl də vardı. İndi tanıyanda adını qoya bilirik. Deyərim, əvvəllər deyirdilər ki, nevrozdur. İndi artıq nevroz deyilən bir şey yoxdur. Onun yerinə ayrı-ayrı diaqnozlar var. Misal üçün, panik atak və yaxud da irritabil bağırsaq sindromu və yaxud da baş ağrısında gələn xəstələrimiz çox olur. Artmağının səbəblərindən bəlkə birincisi, çəkilişdən əvvəldə danışdığımız o yuxu pozulmalarıdır. Gecə yuxusuz qalmalar, narkotik istifadəsi, içki istifadəsi, idmandan uzaq qalma, hərəkətsizlik, eyni zamanda ünsiyyətin çox az olmağı, istər qonşularla, istər dostlarla ünsiyyətin az olmağı. Bunlar təbii ki, bizim psixologiyamızda bir gərginlik yaradır. Gərginlik yaranan fonda da xəstəliyin ortaya çıxmağı bir an məsələsi olur. Bəzən kiçik bir stresdən belə bütün əhval ruhiyyəmiz qaça bilir və bu, belə deyim, çıxılmaz bir quyuya düşür adam. Biz ümumiyyətlə, mental olaraq çox emosional xalqıq. Bəlkə də biraz səbirsizik, bəlkə də biraz dözümsüzük. Bunlar ümumiyyətlə, bu xəstəliklərin yaranmasında bir rol oynayır? Bəli, genetika rol oynayır, xarakter rol oynayır və ətraf mühit rol oynayır. Sırf bizim topluma məxsus olan mədəniyyətimiz birbaşa rol oynamır, amma xəstəliyin gedişatında simptomlara təsir edə bilir. Misal verəcəm, biz daha emosional xalqıq, məsələn, Skandinav xalqları daha soyuqqanlıdırlar. Onlar depresiyanı daha sakit tonda keçirdirlər ya da özlərinə qapanıq keçirdirlər, amma bizdə daha çox aqresiya ilə özün viruza verir. Onlarda intihar riski və intiharların sayı bizdən dəfələrlə çoxdur. Bizim mədəniyyətdə bu günah sayıldığına görə insan nə qədər özünü pis hiss etsə belə, bəli, buna getmirlər, belə deyim. Daha az gedirlər idi. Düzdür ki, bəzi xəstəliklər endogen xarakterli olur, yəni artıq doğulandan bu xəstəliyi daşıyıcısı olursa, bəziləri isə sonradan qazanılmış olur. Bəli, bir neçə psixiatri xəstəlik var ki, doğulandan etibarən olur. Məsələn, autizm spektrum pozuntuları. Bəli. Və yaxud da diqqət əksikliyi hiperaktivitet pozuntusu, və yaxud da zəka, intellektual yetərsizliklər. Bunlar doğulduqdan bəri insanda vardır. Çox vaxt bu saydığım istər
zəka geriliyi olsun, istər autizm olsun. Bunlar getdikcə daha yaxşıya doğru gedir. Əgər ortamı, yəni ətraf mühit onu anlayışdan qəbul edirsə və yaxud da ona dəstək olurlarsa, olan potensialı daha yaxşı insanlar istifadə edə bilir. Dolayısıyla cəmiyyətdə daha yaxşı zaman keçdikcə, vaxt keçdikcə daha uyum sağlaya bilirlər, adaptasiya ola bilirlər. Bəzi xəstəliklər vardır ki, misal üçün demensiya, Alzheimer tipi demensiya kimi unutqanlıq xəstəliyi, bunlar genetikadır. Bəli. Əgər yaşlıqda ortaya çıxacaqsa, çox onun önünü ala biləcəyimiz bir metodumuz yoxdur. Bəlkə gecişdirə bilirik, amma önünü ala bilmirik. Və yaxud da daha çox, yəni bipolar pozuntu çox bir stresə bağlı deyil. Amma bunlar endogen saya bilərik, bəli bunları, ya da genetik faktorların daha ağır olduğunu saya bilərik. Amma elə xəstəliklər də var ki, bunlar sırf bəlkə streslə bağlıdır. Məsələn, reaktiv depresiya bunlardan biridir, ya da təşviş pozuntusu bunlardan biridir. Bəzi şeylər var. Bunlar bizim xarakterimizdən də bağlıdır. Aha. Məsələn, distimiya kimi bir uzun davam edən bir kefsizlik halı var. Çox ətraf yaxşı olanda biraz yaxşı oluram, amma özümə qalanda çox pisəm. Və yaxud da ki, işlərimi görürəm, amma belə daha sürünə-sürünə zordan görürəm. Bəli, bunlar biraz daha xarakterə bağlıdır. Və yaxud da müharibədən sonra müharibə iştirakçılarının böyük əksəriyyətində və yaxud da Gəncəyə bomba düşəndə, digər rayonlarımıza bomba düşəndə onun təsirindən yaranan travma sonrası stres pozuntusu var ki, bütün insanların yuxusunu qaçırdır, o halı təkrar-təkrar yuxularda yaşayırlar və bu sadəcə normal yuxu görməkdən daha fərqlidir. Yəni, o partlama indi bu dəqiqə olubmuş kimi gecə o hövlanaşdan qalxıb və narahat olurlar. Dolayısıyla müxtəlif səbəblər rol oynayır. Əslində, bəlkə psixiatrədə biraz çətinlik də, həkimlərin çətinliyi də buradadır ki, müxtəlif səbəblər, yəni, misal üçün, hepatitə səbəb olan viruslardır. Biz baxarıq qanda analizinə və yaxud da qan azlığını baxmaq üçün dəmir mi azdır, yoxsa B12 mi azdır, yoxsa folturs mi azdır, analizinə baxıb diagnoz qoya bilərik rahatlıqla. Amma psixiatrik xəstəliklər belə deyil, onu müşahidədən sonra daha dəqiq diagnoz qoya bilirik. Eyni zamanda bu çətinlik ailədə də psixiatrə gəlməkdə gecişmələrə səbəb olur. Misal üçün, xəstənin yuxusu pozulub, gəlin, bir aydır, 15 gündür xəstə yata bilmir, insan yata bilmir. Yaxın deyir ki, bu boyda faciəni keçirdən yatmaz da. Amma, yəni, 1-2 gün bəlkə, amma 15 gün bir adam yatmırsa və yaxud da mənə elə gəlir ki, müharibədən gələnlərin və yaxud da o müharibə zonasında yaşayanların, o bombanı görənlərin, hətta oradan kənarda olan insanlar da o qədər təsirləndilər ki, hər kəsin bir psixorehabilitasiya ehtiyacı var deyə düşünürəm. Ola bilər ki, bizdə ümumiyyətlə psixologun və ya psixiatrın yanına getməyə çəkinirlər insanlar, bunu bir ayıb sayırlar və səhv etmirəmsə, çox vaxt nevroloqa müraciət edirlər. Bəli. Çünki psixiatr el arasında dəli həkim olaraq bilinir. Mən 5 ildir təxminən burada işləyirəm. İlk gələndə təbii ki, heç kəs tanımır, həkim həmkərlərim tanıyır, onlar başda yönləndirir. Və mənə bunu deyirdilər. Deyirdilər ki, doktor, sənə göndərəndə biz deyirik ki, psixiatr yox, deyirik nevroloqa ya da nevropatologa göndərik. Sonra gəlib sənin qapından görüb geri dönənlər də var. Amma bir az sonra, təbii ki, belə bir kütlə daha çoxdur var, amma o gələnlərdən indi bəlkə yanıma gələnlərin böyük əksəriyyəti yanıma gələnlərin yaxınlarıdır. Çünki görürlər ki, hə, bu məsələ əslində, bəli, bir dərmanla düzəlirmiş. Yəni, bəlkə biz illərlə qalmışıq, amma bir dərmanla düzəlirmiş. Dolayısıyla, bilən ailədə bir nəfər olanda, ya da bir nəfər biləndə o bilər, hamısı bəlkə bir nəsil bilmiş olur, aydınlanmış olur. Mən istəyərdim, biz depresiya haqqında danışaq. Ümumiyyətlə, depresiya xəstəlik sayılır və hər kefsiz olan insan depresiyadadımı deyə düşünülürmü? Depresiya bir xəstəlikdir. Necə ki, qrip bir xəstəlikdir, mədə yarası bir xəstəlikdir, şəkər bir xəstəlikdir. Depresiya da bir xəstəlikdir. Depresiyanın iki böyük göstəricisi var. Birincisi, əhval-ruhiyyənin çökməsidir. İkincisi, enerjinin çökməsidir. Dolayısıyla bundan ortaya çıxan hər bir şey. Bizim əhvalımız olmayanda ümitsiz olaraq, kefsiz olaraq, ağlayarıq. Enerjimiz olmayanda yorğun olaraq, hərəkət eləmək istəmərik.
yerimizi belə dəyişdirmək istəməliyik. Yuxu pozular, bəli, iştah pozular, cinsəllik sistemi pozular, özümüzə qapanarıq, çölə çıxmaq istəməliyik, işə getmək istəməliyik. Və yaxud da bunları çox zorla görərik. Bu bir xəstəlikdir. Əgər bu saydığım şikayətlərin hamısı ya da bir qismi bir 15 gün müddətində davam edirsə, buna depressiya xəstəliyi deyirlər. 15 günə? Bəli, 15 gündən daha çox davam edirsə, bu depressiya xəstəliyidir. Amma təbii ki, hər üzülmə, hər ağlama bu depressiya deyil. Misal üçün, insan imtihan verər, keçə bilməz, oturub ağlayar. Bu normal sayarıq. Bir adam sevgilisindən ayrılar və yaxud da bir yaxınını itirər. Əlbəttə, oturub bu insanlıq halıdır və bunu əslində yaşamaq da lazımdır. Yəni, orada bir yerdə ağlamaq lazımdır, sağlamaq, gülmək lazımdır, gülmək lazımdır. Biz emosional, yəni biz şuurlu varlığıq. Dolayısıyla bunları lazım olan yerdə yaşamaq lazımdır. Amma bu həddindən artıq çəkirsə, bizim yuxumuzu pozursa, bizim iştahımızı pozursa, ünsiyyətimizə əngəl olursa, xüsusilə də bizim, yenə bayaq danışdıq, bizim mədəniyyətimizə uyğun tərəf depressiyanı daha çox aqressiyayla, əsəbiliklə, hirslə biruzə verərik. Bunlar həddindən artıq çoxdursa, o zaman bu bir depressiya halıdır. Əslində, müalicəsi indi psixiatrlardan qorxmağın bir tərəfi də buradan irəli gəlir ki, deyəlim, 30 il qabaq, 40 il qabaq bu qədər dərman yox idi. Daha çox var idi antipsixotik dərmanlar, hansı ki, o dərmanlar biraz daha tipik antipsixotik dərmanlar vardı. Onlar biraz daha çey eləyirdi, biraz daha çox yatırdırdı. O vaxtdan belə bir damqalanmaq qalıb. Yəni, gedəcək psixiatri, o bizə dərman verəcək, bizi çey edəcək, bizi halsız eləyəcək. Çünki mən indi xəstələrdən də, gələnlərdən də hiss edirəm. O deyir ki, doktor, mən amma işə gedirəm, indi bilmirəm bu malicə ilə necə olacaq. Deyirəm, mənim məqsədim onsuz da sizi işdən saxlamaq deyil ki, məqsədim sizi daha çox yatırtmaq deyil, məqsədim sizi yaxşı etməkdir. Dolayısıyla, indi son bəlkə 20-25 ildə psixiatrın əldə elədiyi dərmanların böyük əksəriyyəti, misal üçün antidepresant dərmanların böyük qismi səhər verirlər. Niyə? Çünki yuxu qaçırır. Yəni, ona görə səhər verirlər. Yəni, key etmir. Əksinə enerji verir. Bəli, enerji verirlər, bəli. Key etməz, uyuşdurmaz, tormozlamaz. İndi o psixiatrdan qaçmaqların bir səbəbi də budur. Həm də mən belə düşünürəm ki, biraz kimsə deyər ki, dəlidir. O cəmiyyətin damğasından sanki qorxurlar ki, deyəcələr onun əsəbi pozğundur, o belə... Həkimə tez-tez gedir, gəlir, insanlar ondan çəkinir və ona görə getmirlər. Belə bir baxmaq lazımdır. Bütün orqanlar xəstələndiyi kimi, beyin də xəstələnə bilir. Deyəlim, qrip olmaq bizim nə qədər əlimizdədir və yaxud da mədə yarası olmaq nə qədər əlimizdədir, şəkər olmaq, xərçəng xəstəliyinə düçar olmaq nə qədər əlimizdədir, psixiatri xəstəliyə də düçar olmaq bu qədər əlimizdədir. Yəni, o psixiatri xəstəliklər təhsilin səviyyəsindən asılı deyil. Tərbiyyədən asılı deyil, pulun qədərindən heç asılı deyil, başqa nə deyim, geyimdən asılı deyil, boybuxundan asılı deyil. Nədən asılıdır psixiatri xəstəliklər? Şəhərdə daha çoxdur, kənd yerlərində daha azdır. Çünki stresin çox olduğu yerdədir. Nədən daha çox asılıdır? Bizim özümüzə... diqqətli baxmamağımızdan, misal üçün yuxusuz qalmağımızdan. Rejim. Bəli, rejimdən. Və yaxud zərərli vərdişlərə çox istifadə etməyimizdən ya da hər bir dəfə belə istifadə etmək, deyəlim, narkotikdən istifadə etmək psixiatri xəstəliyi riskin 10 qat artırır. Və yaxud da asılıdır çox ünsiyyətçil olmamağımızdan. Bunlardan asılıdır, amma bu bir İradədən asılı bir şey deyil. Deyəlim, bu möhkəm adamdır, bunda psixiatri xəstəlik çıxmaz, belə bir şey yoxdur. Və yaxud da bu alimdir, bunda çıxmaz, bu psixiatrdır, bu tam xoşbəxt olar. Kəş ki, belə olsaydı, hər kəs xoşbəxt olmaq istəyən amur psixiatr olardı. Bəs depressiya özü ümumiyyətlə necə müalicə olunur? Dərmanlarla, yoxsa sessiyalarla? Depressiyanın adı, indi biz belə depressiya deyirik, tibdəki adı major depressiv pozuntudur. Major böyük mənasındadır. Depressiya hər zaman böyük bir xəstəlik olaraq, onun minoru yoxdur, minor depressiv pozuntu yoxdur, major depressiv pozuntu. Xüsusilə ona vurğulanır ki, xəstəliyin
ağırlaşma ehtimalı olan bir xəstəlikdir və intiharla nəticələnə biləcək bir xəstəlikdir. Dolayısıyla ən yüngülünə belə çox diqqətlə baxmaq lazımdır. Təbii ki, xəstənin vəziyyətinə görə aydınlaşdıra bilərik ki, biz müalicəni necə edək? Çünki xəstəliklərin böyük əksəriyyəti eyni zamanda depressiyada fərdi xarakter daşıyır. Fərd üzərində xəstəliyin dərəcəsinə görə, şiddətinə görə, biruzə vermə şəklinə görə seçərik. Daha çox, mən həkim olaraq istifadə edirəm dərman. Amma deyəlim ki, çox ağır olmayan depressiyaların həm dərmandan, həm də psixoterapiyayla müalicə etmək mümkündür. Yəni, ikisi bir-birindən daha yaxşı deyil. Psixoterapiya etsəm, bir daha xəstəlik təkrar olunmayacaq və yaxud da dərman isə bir daha təkrar olunmayacaq. Belə bir şey deyil. İkisinin qüvvəti bir-birinə bərabərdir. Amma elə hallar olur ki, dərmansız mümkün olmur. Deyəlim ki, intihar meyilliyi varsa və yüksəkdirsə. Elə hallar olur ki, dərman verə bilmirik. Deyəlim, vəziyyət çox ağır deyil. Hamiləlik var. Onda dərman, onda psixoterapiya yönləndirərik. O bir seçimdən asılıdır. Amma depressiyanın bunu demək istəyirəm ki, depressiyaların böyük əksəriyyəti, əgər xronikləşməyibsə, tam olaraq düzəlir. Düzəlir. Bəli, tam sağalır. Amma indi tam sağalır deyəndə birisi bir söz demiş. Demişdi ki, doktor, mən də inandım sizə, güvəndim, gəldim, amma bax, xəstəlik yenə təkrar olundu. Xəstəlik sağalandır, amma təkrar olunma ehtimalı olan xəstəlikdir. Yəni, qrip kimidir? Burnumuz bir dəfə qrip olursa ya da böyrək bir dəfə daş düşürdürsə, bir dəfə də daş düşürtmə ehtimalı daha yüksəkdir. Beynimiz də təxminən belədir. Sadəcə orada prosedur nədir? Elə edərik ki, təkrarlanma riskini azaltmış olaq. Amma yenə qrip tam düzəldiyi kimi depressiyada tam düzəlir. Çox adam depressiyada olanda spirtli içkilərdən istifadə edir. Sanki orada bir öz-özünü müalicə edir. Ümumiyyətlə, depressiv halla spirtli içkilərin istifadə olunması... Bəli, bu, özünü müalicə deməkdir. Müvəqqəti spirtli içki rahatlıq verir, onsa rahatlıq verməsə, heç kəs ondan istifadə etməz. Bəli, müvəqqəti rahatlıq verir. Amma gündəlik spirtli içki qəbulu depressiya ilə nəticələnə bilir. Bir çox səbəbdən həm gündəlik spirtli içki qəbulu beynə orqanik olaraq zərər verir, həm gündəlik spirtli içki qəbul edəndə işimiz, ailəmiz bunlar yolunda getmir. Dolayısıyla bizi depressiya salacaq səbəblər yaranır. Eyni zamanda, deyəlim, depressiya xəstəliyi var, mən spirtli içki istifadə edirəm ki, müvəqqət rahatlaşdırım. Müvəqqət rahatlaşıram, amma müalicə olmadığına görə bu daha da dərinləşmə gedər. Dolayısıyla bizim qabağımıza gələndə artıq ağır bir tablo ilə qarşı-qarşı gəlmiş oluruq. Bəli, bəzən hətta məsləhət də görürlər ki, get biraz iç düzələcək və yaxud da get filan istifadə ilə düzələcək, amma bunlar şey kimidir, sanki öl qurtul demək kimi bir şeydir. Doktor, xoşbəxtlik hormonları haqqında istəyərdim danışasınız. Nə təsir edir bu hormonların ifraz olunmanı və ümumiyyətlə, biz özümüz kontrol edə bilərikmi onların yaranmasını bizim bədənimizdə? Beynimizdə bəlkə sayısızca hormon var. Onlardan bəzilərin yaxşı öyrənmişik. Bəziləri haqqında çox məlumatımız yoxdur. Bəzilərin sadəcə varlığından xəbərimiz var. İndi hamımızın internetdə və yaxud da televiziyada və yaxud da qonşudan eşitdiyimiz serotonindir, deyəlim, ya da melatonindir, ya da dopamindir. Təbii ki, hərəsinin özünə məxsus funksiyaları var. İndi burada onları nə işə yaradığından daha çox bizə lazım olan şey odur ki, onlar normasında olsunlar. Deyəlim ki, bir serotonini normal tutmaq üçün nə edim, bir dopamini normal tutmaq üçün nə edim, beynimizdəki ümumiyyətlə hormonları normal tutmaq üçün nə edim, bizim genetikamıza uyğun ya da fıtratımıza uyğun yaşamağımız onları normal saxlayır. Misal verim, səhər tezdən durmaq, gün ərzində hərəkət etmək, işləmək, məsuliyyətli olmaq, axşam vaxtında yatmaq, yaxşı qidalanmaq, yaxşı söhbət eləmək, zərərli vərdişlərdən uzaq durmaq. Bunlar bizdəki serotonini də, noradrenalini də, dopamini də bunlar yaxşı səviyyədə saxlayır. Amma deyəlim ki, bir adam saat 2-də yatır, 11-də durursa, qal deyəndə yemək, qul deyəndə su gəlirsə və yaxud da hər qışqıranda istədiyi hər şeyi yerinə yetirirsə
və yaxud da bir məsuliyyəti yoxdursa, təbii ki, onlarda o disbalans yaranacaq. Bu, indi belə bir şey ortaya çıxır. Yəni, yumurta toyuqdan, yoxsa toyuq yumurta? Yumurtadan. Yəni, serotonin mi azaldı, bu problem çıxdı ortaya, yoxsa problem ortaya çıxdı deyə mi serotonin azaldı? Əslində, ikisi də bir-birindən asılı bir şeydir. Yəni, gündəlik idmanla məşğul olanlar bizim yanımıza daha az gələrlər. Aha. Amma deyəlim, gəlsələr belə onlarınki yatanlara görə daha tez düzələr. Aha. Dolayısıyla bir-birinə əlaqəlidir. Yəni, şirniyyat yəndə də xoşbəxtlik hormonları hətta. Bəli, elə deyirlər. Əslində, zövq aldığımız hər bir şey üçün elədir. Bir adam tenisdən zövq alırsa, tenis oynasa, o da onda serotonini o qədər artırır. Yəni, hərəkət özü bu hormonların istehsalını kömək edir. Misal üçün, gündəlik 45 dəqiqəlik dayanmadan olunan idman antidepresant qədər effektivdir. Xəstəliklər üzərində. Dərmanlardan danışdınız. Ümumiyyətlə, Azərbaycanda antidepresantlar nə qədər geniş istifadə olunur? Mən bildiyimə görə, Amerikada əhalinin 70% antidepresantlardan istifadə edir. Ümumiyyətlə, antidepresantlar necə işləyir, necə təsir göstərir və niyə onları içməkdən çəkinirik? Deyirlər ki, o da olmasa tüstü çıxmaz. Daha çox antidepresantlar danışırlar ona görə ki, bu asıllıq yaradır və yaxud da antidepresantlar şey eləyir. Və yaxud da antidepresantlar, bilməm, harası zərər edir. Təbii ki, uyğunsuz dərman istifadəsi, Amerika özləri üçün də bunu deyirlər. Həddindən artıq diagnoz qoyulur. Diagnoz qoyulanda həddindən artıq da dərman yazılmış olur. Onları özləri də etiraf edirlər. Amma nəticə etibarilə dərmandır. Aptekdə satılır. Müalicə üçün istifadə olunur. Mən düşünürəm ki, bizdə çox artıq dərman yazılmır, antidepresan yazılmır. Hətta bəzən əksik yazılır. Yəni, daha az yazılır, daha sanki çəkinilir. Və yaxud da bu müraciət edənlər içərisində də daha müalicəyə başlayanda deyirlər ki, doktor, biz antidepresan yazmırlar. Deyirəm, misal, yəni, nə yazım, nə məsləhət görürsən. Yəni, həkimliyi mən mi eləyəcəm, siz mi eləyəcəksiniz deyə. Antidepresant dərmanların asıllıq yaratmır. Antidepresant dərmanların böyük əksəriyyəti key etmir. Antidepresant dərmanların böyük əksəriyyətinin heç bir orqana heç bir zərəri yoxdur. Bu antidepresantlarımız daha çoxdur. Nəinki bu mənfi tərəflərini önə çıxanlar. Amma asıllıq yaradırı çox vaxt buradan çıxır. Deyir ki, doktor, mən dərman içirdim, yaxşı oldum, sonra dərmanı saxladım, xəstəlik qayıtdı. Bu asıllıq deyilmi? Bu müalicəni axıra qədər etməməkdir. Deyəlim, xəstə yaxşı olandan sonra psixiatri xəstəliklər depresiya iceberg oxşuyur. O, klinikası üzdə qalandır. Biz onu düzəldəndə alt düzəlmir deyə xəstə deyir, mən yaxşı oldum. Bıraxan kimi o geri qalan çıxır suyun üzünə. Dolayısıyla dərmana davam etdirərik ki, xəstəliyi ortaya çıxardan şey genetikadır, xarakterdir, mühitdir. Bunların heç birinə dərman təsir göstərmir. Dərman ortaya çıxan halı düzəldir, xəstəliyi düzəldir. Dolayısıyla dərmana davam eləyərik ki, o mühitdə, o hal ilə yaxşı olmağa bədən vücudu öyrəşsin deyə. Dolayısıyla, kifayət qədər dərman istifadə edəndə xəstəlik təkrar olunmur. Dolayısıyla, asıllıq da yaratmamış olur. Bəzən, deyəlim ki, elə xəstəliklər var ki, xronik xəstəlikdir, şizofreniya kimi. Daimi dərman istifadəsi lazımdır. Bu da şəkər xəstələrini oxşuyur təxminən və yaxud da tiroid xəstələrini oxşuyur. Ömür boyu bir hormon və yaxud da bir insulin vurdurmaq
məcburiyyətindəsən. Belə xəstəliklər də var, amma böyük əksəriyyət xəstəliklər tam olaraq düzəlir. Və məncə antidepresanlardan da qorxmamaq lazımdır. Əlbəttə ki, yerində verilməyəndə başqa nəyəsə səbəb ola bilər, amma mən yersiz verilən çox az gördüm, amma verilməyən çox gördüm. Yəni, antidepresant lazımdır, amma həkim nədənsə yazmır. Bəs art-terapiya haqqında nə düşünürsünüz? Art-terapiya, psixoterapiya üsullarından biridir, art-terapiya. Bizim içimizdə olan, bəlkə ifadə etmədiyimiz duyğu, düşüncə, hisslərimizi bir artdan, bir sənətə yansıtmamız, ifadə etməyimiz. Dolayısıyla o, bizim içimizdəkin boşaltmış oluruq. Həm Freud məşhur bir psixiatrdır, bəlkə psixiatrəndə, müasir psixiatrəndə bahanələrindən biridir. O deyirdi ki, sənətçilər, məşhur sənətçilər üçün deyirdi, onlar nevrotik xarakterlərin sənət üzərinə yönləndirdiklərindən daha çox məşhur olublar. Əgər yönləndirilməsəydi, indi bizim qapımızda xəstə olardılar deyə. Dolayısıyla biz içimizi bir şeyə tökəndə, rəsmə tökəndə, art-terapiya da oradan yaranan bir şeydir. Narahatlıq var və bir rəsim çəkilir və insan rahatlayır. Yenə də gəlirik ki, bu bölüşmək məqamına. Bəli, yenə gəlirik bölüşmək məqamına. Danışmırıq, sosiallaşmırıq. Bəli, danışmaq məqamına. Biz, mənim burada danışdığım kimi danışmaq məni rahatlaşdırmaz. Ya da yəqin sizi də rahatlaşdırır. Bəlkə biz məlumat alarıq, buradan bir zövq alarıq, amma bizi rahat edəcək şey dostumuzla əyağımızı uzadıb söhbət, onlandakı söhbət bizi rahatlaşdırır. Üçüncü şeylərdən danışanda bizi rahatlaşdırır. Biz özümüzü düzəldək mənasında danışanda bunlar məntiqdir. Məntiq bizi müvəffəq eləyər, məntiq bizi başarılı eləyər, məntiq bizi çox rahat eləməz. Rahat eləyən şey nədir? Hisslərimizdir. Hisslərlə olanda, biz senzurasız olanda rahat oluruq. Əlbəttə ki, tam senzurasız olmaq da bir işə yaramır, onda ədəbsiz deyirlər ya da o balansı qorumaq bizi həm başarılı, həm də rahat eləmiş olar. Fikir versəz, lider adamların çoxunda həm məntiqlidirlər, yəni doğru danışırlar deyə liderdirlər, həm də rahatlar, açıq danışırlar deyə. Özlərini ifadə eləməyə bacarırlar. Özlərini ifadə edirlər deyə, onlarda da çox nevrotik tərəflər olmur, belə desəm, yəni daha rahat olurlar. Daha rahat olurlar. Bəs panik ataklar bugün çox tez-tez eşitdiyimiz bir haldır ki, panik ataklarla kimsə mübarizə aparır. Və bu hallar niyə yaranır? Necə ümumiyyətlə bu müalicə olunur? Panika nədir? Panik atak nədir? Anidən gələn... Səbəbsiz yerə baş verir. Tutma şəkilli olan, bəli, səbəbsiz yer olan, daha çox gecələr olan, boğulma, təngə nəfəsli, tərləmə, baş gecəllənmə, yıxılma qorxusu, dəli olacam qorxusu, ölüm qorxusu. Bunlarla bir yerdə gələn, 5-10 dəqiqə, bəzən yarım saat qədər çəkə bilən bir vəziyyətdir. Çox dəhşətli bir vəziyyətdir. Onu yaşayanlar daha yaxşı bilirlər. Çox dəhşətli bir vəziyyət kimi gəlir insana. Biz təbii ki, belə xəstə olan kimi deyirik ki, narahat olmayın, bu vəziyyət sizi dəhşətli narahat edər, amma heç bir zaman öldürməz. Heç bir zaman bir başqa xəstəliyin qapısını açmaz. Bu bir haldır. Sadəcə müalicə olunmağa lazımdır, deyirik. Daha çox stres vaxtı ortaya çıxmır. Yəni, mən bugün stres keçirdim, axşam panik atak olum. Bu, daha çox belə deyil. Bu, toplanmış stresin sakit olan vaxtı ortaya çıxma halıdır. Sanki beynimiz rahatlamağa başlayan zaman ortaya çıxır və yaxud da toplayıb sonra stəkan mı daşır? Bəlkə bayaq danışdığım şeylər əməl edəndə bunlar biraz daha ortaya çıxma ehtimalı azdır. Amma ortaya çıxandan sonra nə etmək lazımdır? Təngə nəfəs olanda beynimiz bir qorxu sos siqnal alır. Dolayısıyla biz təngə nəfəs oluruq ona görə ki, daha yaxşı oksigen ala bilək. Ürək döyüntümüz ona görə artır ki, qanı daha yaxşı əzəllərə verə bilsin. Rəngimiz ağarır ona görə ki, bizim dərimizdəki qan əzəliyə geçsin və biz qaça bilək. Yəni, qorxu halında bədən qaçmağa ya da müqavimət göstərməyə çalışır, ona hazırlaşır. Dolayısıyla bütün hər şey əzələ sisteminə yüklənir. Beynə oksigen daha çox keçir, beyin daha çox çalışsın. Beynə oksigen getdikcə, daha çox təngə nəfəs olduqca, beyin daha çox təhlükədə olduğunu hiss eləyir oksigen vasitəsində. Dolayısıyla, indi bunu tərsinə çevirmək lazımdır. Ən yaxşı üsulu, düzdür, bunu həmin
halda etmək biraz çətindir, amma bir iki dəfə panik atak keçirənlərin çoxu bunu bacarırlar. Bir salafan torbaya ya da poşetə nəfəs alıb verməkdir. Onda nə olur? Biz karbon qazının miqdarını artırmış oluruq. Qanda, beynimizə gedən miqdar da artmış olur. Dolayısıyla beynimiz deyir ki, hə, oksijen azaldı, artıq yavaşlaya bilərsən, təhlükə keçdi. Bu, həm istifadə oluna bilən və yaxud da gecə vaxtı bizi tutursa, yorğanımızı başımıza çəkib, o yorğanın altında nəfəs alıb vermək də təxminən eyni effekt verir. Bu, bizi daha tez rahatlaşdırar. Və yaxud da bunun üçün müxtəlif dərmanlar var. Müvəqqəti, təcili yardım kimi təsir göstərən dərmanlar var. Onlardan istifadə etmək olur. Təbii ki, bir başqasının təskinliyi də, bax, dünən də olmuşdum panik atak, bir həftə əvvəl də olmuşdum, bir şey olmamışdım. Bu təskinlik də nəticə etibarilə psixiatrik xəstəlikdir, yəni psixologiyamızdan əlaqəlidir. Təskinlik də bizə kömək edə bilər, amma belə anlaşılmasın, yəni sanki panik atak tutmaq mənim əlimdədir. Mən istəyəndə tuturam, istəyəndə yox. Belə bir şey deyil, insanın əlində olan bir şey deyil. Necə ki, qrip olanda burnumuzdan su axmaq bizim əlimizdə deyilsə, panik atak olmaq da bizim əlimizdə deyil, depresiyada olmaq da bizim əlimizdə deyil. Yəni, o bir xəstəlikdir, bizdən asılı olmadan. Panik ataklar mütləq müalicə olunmalıdır. Panik atak, hər panik atak müalicə olmasına gərək yoxdur. Hər insan, 100 insandan 80-i ömründə bir dəfə də olsa panik atak keçirir. Bu panik pozuntu olarsa müalicə olunur. Yəni, bunun sıxlığı artıbsa, sayı artıbsa, bu artıq məni çox qorxudursa, işimə, gücümə, ünsiyyətimə əngəldirsə, onda müalicə eləyir. Yoxsa bir dəfə panik atak keçirdi deyə ona müalicə verməliyik. Yanımızda kimsə bu vəziyyətə düşürsə? Poşet verəcəyik. Və yaxud da dərindən nəfəs alıb, nəfəsi içimizdə saxlayacaq mümkün qədər. Sonra yavaş nəfəs verəcəyik. Sonra mümkün qədər o təngə nəfəslik halın yavaşlatmaqda fayda var. Yenə o, bayaq ki, oksijen miqdarını azaltmağımız lazımdır ki, beyin təhlükədən olmadığını hiss eləsin. Deyilər ki, istedadlı insanlar özləri də biraz dəli olur. Nə düşünürsünüz? Yəni, varmı burada bir həqiqət? Bilirsiniz, indi o məşhur insanlardan... Psixiatrik xəstəlikdir, yayılmış xəstəlikdir və Avropa ölkələrində deyirlər ki, statistikasında Avropada 4 adamdan biri psixiatrik dərman istifadə edəcək qədər bir xəstəliyi var deyirlər. Yəni, bu 25% deməkdir, yəni böyük bir rəqəmdir. Dolayısıyla o məşhur da olsa, onlar da insandılar, xəstələnə bilərlər. Amma bəzi xəstəliklər var ki, bunlar bizi yaradıcılığımıza təsir göstərə bilir. Misal, ən bariz nümunəsi Van Gogh-dur rəssam. Onun xəstəliyi bipolar xəstəlikdir. B2-dir, polar qütübdür. İki qütbü var. Bir qütbündə maniakal epizod dediyimiz coşma halları ilə gedən bir vəziyyət var. Enerji çox artıbdır, çox danışar, çox yüksəklərdə insan özünü hiss eləyər. Bir də o bir ucuda depresiyadır, keyfsizdir, ümitsizdir. Onun əsərlərində diqqət etsəz, iki cür əsərlər var. Bir solğun, depresiya modunda çəkilmişlər, bir də çox rəngi olanlar. Onlar da maniakal epizodda çəkilmiş olanlardır. Yəni, belə deyə bilərəm, amma dahilərdə dəllib, o bilərdə nə qədər varsa onlarda da o qədərdir. Yəni, artıq deyil. Artıq deyildir. Bu sualı verməsəm olmaz. Aşırı dərəcədə təmizlik sevgisi. Bu daha çox bizim analarımızda, nənələrimizdən görmüşük ki, çox ümumiyyətlə təmizkardırlar. Ümumiyyətlə, bu sevginin maniakal vəziyyətə keçməsi necə olur ki, belə baş verir və ümumiyyətlə, mən bilirəm ki, bu özü də bir xəstəlik sayılır. Bu bir xəstəlikdir. Köhnədən buna sayrışan hallar nevrozu deyirdilər. İndi artıq obsesiv, kompulsiv pozuntu deyirlər. Türklər takıntı deyir, daha doğrusu türkiyəllər belə deyim, bizdə türkü. Bizdə də onlardan keçmə bir takıntı sözü var. Bu həqiqətən taxılıb qalmaqdır, ilişib qalmaqdır. Bəli, bəli. Mən bilirəm ki, qap təmizdir, amma onu bir də yumasam rahat ola bilmirəm. Mən bilirəm ki, qapı bağlanıb, amma gedib baxmasam, rahat ola bilmirəm. Bəzən onun şəklini çəkirəm, bəzən yoxladığım halda videosunu çəkirəm. Misal üçün. Bəzən maşının qapısını bir kuruq fırlanıb gəlməsəm, elə bilirəm ki, maşına kimsə toxunar, maşına kimsə. Pis hadisə baş verər. Əlimi bir dəfə vurdum, pis olacaq. Gərək bunu iki dəfə vurum. Bəzən bu 18 olur, 25 olur. Sayıram, aha, 24 miydi, yoxsa 26 miydi? Bir də təzdən 25 dəfə eləməyim lazımdır. Bəzən soyunub geyinəndə uğursuz olar, bir də təkrar-təkrar soyunub. Saatlarla, yəni bu
insanı çox yoran bir xəstəlikdir. Ruhun xərçəngi deyirlər, yəni insanı çox yorur. Xronikləşmə ehtimalı yüksəkdir. Yəni vaxtında necə dayandırmaq olar ki, bu xəstəliyə çevrilməsin? İndi bu xəstəlik çox vaxt başlayır yeniyetməlişlə birlikdə. O vaxt deyirlər ki, bu qız ya da bu oğlan səliqəlidir, diqqətçildir, hər şeyə diqqət edir, qapını qoymur aç. Amma bir xəstəlik olaraq başlayır. İnsan böyüdükcə məsuliyyət də artır. Məsuliyyət artdıqca xəstəlik də yüklənmədən dolayı artıb ortaya çıxır. Dolayısıyla bizə çox vaxt xəstələr gələndə artıq ən az 5 il, bəzən 20 il, 25 il üstündən keçir. İlk dəfədir psixiatrımız müraciət edir. Mən həmişə yurdum qabları 5 dəfə. Bilməm, indi artıq yoldaşımı da evə girəndə mütləq hər tərəfin yumağım lazım gəlir. O da məndən bezib. Biz həkimə gəldi. Artıq 25 ildə bir xronikləşmə, bir müddətdə sonra da adamın xarakterinə keçir xəstəlik. Bəli. Bu bir xəstəlikdir. Xronikləşmə ehtimalı yüksək olan xəstəlikdir. Məsələn, bayaq depressiyanın müalicəsində bunu dedim. Dedim ki, həm dərmanla, həm psixoterapiya ilə mümkündür. Bu xəstələrdə gələn kimi ikisini də tətbiq eləyərik. Həm dərman verərik, həm psixoterapiya eləyərik. Çünki qorxarıq xronikləşməyindən. Doktor, bəs siz özünüz belə xəstələrlə işləyirsiniz. Yorulduğunuz, tükəndiyiniz anlar olur? Əlbəttə ki. Siz özünüz də müraciət edirsiniz psixoterapevtə, psixologa? Bilirsiniz, indi mənim dost tanışım hamısı psixologdur ya da psixoterapevtdir. Onsuz da içimizdə bir-birimizi bəzən üzləşdirmə edirik. Sən bunu burada belirlədin deyə. Ona görə belə oldu. Bəzən dəstəkləyərik, olur belə şeylər deyərik. Dolayısıyla o bizim işimizdən qaynaqlanır da bir-birimizə dəstək verməkmi, yoxsa köməklənməkmi. Dolayısıyla orada əriyib gedir. Amma bunu demək istəyirəm. İndi hər tükənən psixologa getsinmi ya da istirahat eləmək lazımdır. Tükənibsə istirahat eləsin. Bəzən biz bunu özümüzə rəva görmürük. Və yaxud da buna həqiqətən imkanımız da olmaya bilər. Deyəlim ki, mən xəstəyə təşrif edirəm, müraciət ilə təşrif edirəm ki, gecə yuxusu yatmaq lazımdır. Deyir ki, doktor, yatsam bəs pulu kim qazanacaq? Mənim işim gecə oyaq qalmağa tələb eləyir. Sən mənə bir dərman ver, mən gecə yatmasam da nisbətən də olsa yaxşı olum. Onda məcburuq ona dərman verməyə. Çünki pulsuz qalanda da çox narahat olacaq, nəinki dərmanla. Yəni, tükənə bilərikmi? Tükənə bilərik. Biz insanıq, yorularıq. Əsas olan, yorulmaq yaxşı bir şeydir, amma ondan sonra ki, dostla oturanda, söhbət eləyəndə, danışanda və yaxud da idman eləyəndə biz açılışarıq. Əgər bütün bunlara baxmayaraq düzələ bilmiriksə, bəli, onda dərman istifadə də eləyərik və yaxud da bir psixiatra da müraciət eləyərik və yaxud da kardiologa da müraciət eləyərik. Doktor, sizdən qızıl məsləhət alaq. Biz özümüzü, öz psixikamızı necə qoruyaq ki, bu xəstəliklərin heç birinə rastlaşmayaq? Bunu o qızıl məsləhət dediniz. Mən xəstələrlə çox vaxt belə bir şey deyirəm. Deyirəm ki, iki şeydə mənə söz verin. Mən də tam sağalacağınıza mı, yaxşılaşmış olacağınıza söz verim deyirəm. O iki şeydən biri dərman istifadə etməkdir. İkincisi 11-də yatmaqdır. İndi efirdən deyəndə nə deyirəm? Yatmaq yerində qalır. Çünki beyni yuxudan daha yaxşı tənzimləyən heç bir maddə, heç bir dərman yoxdur. Bu yuxuda gündəlik 6-8 saatlik yuxu deyil. Bu gecə yuxusudur. Təxminən 11-lə 4-5 arası olan yuxudur və gündəlik idman deyirəm. Biz həmkərlərlə bir sağlam yaşlanmaq haqqında bir kitab hazırlayırıq. Orada kardiolog da yazır, nefrolog da yazıb, travmatolog da yazıb. Onların hamısını mən bir yerə toplayanda, oxuyanda mən bunu görürəm. Sağlam yaşlanmaq istəyiriksə, sağlam yaşlanan əslində insanların həyatı da təxminən belədir. Vaxtında yatmaqdır, gündəlik fiziki hərəkətdir, məsuliyyətli işlə məşğul olmaqdır, bir də söhbət eləməkdir. Əlbəttə ki, onun arxasında sağlam qidalanmaq da gəlir, çox su içmək də gəlir, amma qızıl məsləhət edirsə yatmaqdır, idmandır, sosiallaşmaqdır. Çox sağ olun, doktor, sizə təşəkkür edirəm. Siz də çox sağ olun, mənim üçün çox belə tez geçdi vaxt. Təşəkkür edirik sizə, doktor. Mən təşəkkür edirəm, sağ olun.
Dostlar, həyatınızda nə baş verdiyindən asılı olmayaraq, öz hisslərinizi içinizdə saxlamayın. Həkim dediyi kimi çalışın, hisslərinizlə bölüşün, özünüzə qapanmayın. Siz isə tibbiyə baxırsınız, bizə də sizin dəstəyiniz lazımdır. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, şərhlər yazın və buraxılışlarımızı bəyənin. Bizə bununla çox kömək etmiş olacaqsınız. Təşəkkür edirik.